Sevinç dolmalıdır. Gel yakın eyleş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Komedixanaya gəl bizimlə, sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Axşamınız xeyir olsun, əziz izləyicilər. Salamlayırıq hamınızı. Bəli, saatlarımız 22:00 göstərir və bu o demək idi ki, Xəzər TV-də Komedixana başlayır. Hər həftə olduğu kimi çalışırıq ki, üzlərinizdə gülüş yaradaq və bu həftədə çalışacağıq ki, gözəl-gözəl səhnələrimizlə, bir-birindən maraqlı, rəngarəng səhnələrimizlə sizlərin ürəyinə yol tapaq. Və beləliklə ilk səhnəciyimiz belə adlanır. Qonaqlıq. İzləyək. Bax. Arvad. Axır ki deyəsən bu servantdakı bakalların bəxti açıldı axı. Qonağımız var. Xeyr. Servantdakı qablar deyil. Niyə əl vururam ki onları? Onlar mənim cehizlərimdir. Ha, cehizim deyə 15 ildir arvadı. Bunları çıxartdan istifadə elədi. Az qalır kuruşkanın qulpu danışsın ki, bir öz barmağınızı keçirdim burada. 15 ildir. Ay kişi, bunlar təzədir, görmürsən? Hmm. Qonağımız olacaq. Ona görə yeyib təzə qab-qacaq almışam. Ha, bunlar təzə almışansa 100% gələn qonaqlar siz tərəfdəndir. Çünki bizimkilər gələndə o çapbas təkən var, arada da belimə banka qoyub qanca dalırsan. O stəkənlər olmuşdur da bizimkilər gələndə. Kimdir gələndə görmürsən? Nə sənin qohumun deyil, nə də mənim. Kimdir? Qonşudur. Qonşu kimdir? İki gün evdə toyuna getməmişdik. Ha, Cövdətin oğlu. Ha, onları qonaq çağıram da. Ha, Cövdət özü bir köpülü adam deyil, keyfiyyətsiz adamdır. Amma uşaq pis uşaq deyildi. Hayf evləndi də, getdi də. Evləndisə getdi, getdi. Özün əməlli işə saldı o da. Deyəsən axı, mən də sənə ərə gələndən elə bil jinsi koloniyada iş kəsiblər mənə. Bəyənmirsən jinsi koloniyada. Jens Kalon ax şəhərdədir. Paş düşdü, hər yerə panoraması var. Orada kvadrat metrə torpağın 3500 manatdır. Bəyənməmə, məni bəyənmə, onu bəyənmə, bunu bəyənmə. Yaxşı, yaxşı deyirsən qonaqlar gəldi. Çənəmi bez voka qoy dinən. Çənə qoymuşsan məndə boş-boş danışdırmaqdan sümüyə sürdürək. Səsə bax. Boş-boş adam nə qədər danışır. Gəldilər. Ay, xoş gəlmişsin. Ay, xoş gördük. Ay, bala, xoş gördük. Atan nə tərdi oğul? Yaxşıdır, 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 yaxşıdır. Yaxşıdır, hamısı yaxşıdır. Xoşbəxt olun, xoşbəxt. Kişi, miau, miau. Hacı mi qurban? Bu, qədər bilsən nə oxşuyur? Nə? Xəstə, xəstə olur, ölümcül xəstə İraq canından. Hamıya deyirlər, öləcək. Özünə də adlını həkim ürəkdirə verməsin, deyir ki, yox, sağalacaqsan. Fikir vermə, bu həmən xoşbəxtlik deyir. Bu xəbər yoxdur, batıb gedir. Qızı demirsən. Batdım. Qızı demirsən. Keçin, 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 yavaş. Keçin. Əyləşin, keçin, əyləşin. Keçin. Ha. Aşkım. Balıq suda çörəyi görəndə söyündüyündən gözləri parıldayır. Eyni. Qızın da gözləri elə parıldayır. Day demir ki, o çörəyin arasında qarmaq var. Oh, qarmağa ilişir. Təcrübə fəni. Qarmağa bax. Əyləşin, əyləşin. Oturun, day bala oturun da, xoş gəlmişsiniz. Nə olub, görmüşsünüz bir-birinizi? Ah, əyləşim də. Əyləş, aşkım. Əsas odur sənin sol tərəfin olsun. Sol tərəfim olsun. Ürəyə yaxın olun. Aşkım, aşkım. Miyav. Ay, ay, bala, evin içində zooparkda döyülür, miyav, miyav, nədir? Sol eşitdi, nəndir, solum etqalıydı. Ürək tərəfini dağıdacaq, dağıdacaq. Ha, atam yenir deyirsən. Ha, bir aralaşın görə, ay oğlum, xoş gəlmişsiniz. Sağ olun. Mənə də sürpriz oldu. Xalam deyirdi ki, bəs qonaq çağırıb sizi. Aşkım. Ay can. Bax, burada sən xoşladığın şapşarı bananlar var. Aşkım. Nə qəşəy, o da qəşəy banan. Nə şirin banandı. Şoyum yiyişən. Şoyum yiyişən. Mənim hər şeyim. Ay oğul, ay oğul. Ay Kazım. Kazım da öldü sənin adın. Ay Kazım. Ay, Ali Sabah doğulansa səni əl meymunda döndəriblər indidən. Zarafatsın deyirəm, ha qızım.
Belə şeylər var ki, onu evdə eləmək lazımdır. Yeyin, yaxşını şoxsun. Anam, hər şey. Əl meymunu elə indi şirindir, ona görə elədi. Birazdan kimpon kimi qışqıracaq üstünə. Sınayacaqlar, bir-birini. Nə bilirlər, nə var nə? Mən sənlə ilə anam, atam, hər şeyim. Ay, şimdi qubay. Atam, anam indi deyir. Birazdan Allah bilir, ata anaya nələr deyir. Nələr, nələr. Ay oğul, bir söhbət elə görək, bir aralaşın görək. Qızım. Ay can. De gidək mənlə mətbəxə çay hazırlayaq. Kes qızım, kes sən, durun mətbəxə. Aşkım. Əlini bırax, indi gəlirəm. Yox. Aşkım, 5 dəqiqə gəlirəm. Aşkım, mən əlimi bıraxdım, mən dəli olaram. Aşkım, mənə də çətindir, amma getməliyəm, aşkım. Yox, aşkım, özü istəyəcəm. Ay kazım, ay bala, komandirovkaya getmirik. 20 kvadrat indi, tim döndüm, kuxunadır. Gelib gəlir. Aşkım. Get, amma. Ağazda yarpaqların dökməmiş qayıq gəl. Mənim nağılımın qəhrəmanı gəlirəm. Səbirli ol, aşkım. Aşkım, aşkım. Aşkım. Ay bala, gəl görüm. Aşkım, aşkım. Aşkım, kaç at görüm bunu, tutma. Kaç at orada. Sen gelin. Ha, at görüm, at görüm ha. Ha, 3 aylık uşağın elinden soskan alanda böyle ağlamıyor. Ne olur be? İki kişi sen Ali Sabahlı oğlasın ha. Atana derdi o. Keyfiyyatsız adam. Hatırına değmesin ha, yani ben onunla çoktan tanışam da bilirim. Yaxşıdır. Yaxşıdır mı? Salam duası var, yaxşıdır. Kızım evliliğiniz necə gedir? Əla, super. İnanırsınız, hər gün məndən qabaq oyanır yuxudan. Keçir mətbəhə, qəşək sakitcə bir dənə gözəl zavtırk hazırlayır mənə. Qoyur padnosa, ortasında da bir qızıl gül. Gətirir yuxudan oyadır məni. Sizə də elədi xala? Mənimki də hər səhər gətirib üstümə bir dənə gül qoyur. Ha, nə yaxşı. Yuxudan duranda deyir ki, ay arvad, elə bilmişdim ki, ölmüsən. Üstümə gül qoymuşdum. Ha, ay oğul. Ailə yaxşı idi. Ailə gözəl şeydir. Sevib sevilmək gözəl şeydir. Bunlar hamısı elədir. Burası siz biraz şirin-şirtığını çıxartdınız bayaq gələndə. Çox ağartdın da. Sevirəm. Hə, sevir, sev. Kim, kim deyir ki, sevmə. Biz də sevmişik də. Söz deyim. Qulluq zat nə tər gedir evdə? Yumurtanın qabığın zadını soyub verirsən mi? Məsələ onu mən eləyirəm də. Ya, sən eləyirsən də. Necə lazımdır. Elə orada da zibil elə orada qaynadır sən də. Eyni mənim elədiyim səhvləri eləyirsən də. Deyə neçə illərdir bax. O yumurta soyan oğlan mənəm də. Jüb başda öz həyatını yaşamağa. Biraz da subayçılıq üçün burnunu ucu göynəyəcək. Hər şeyi pasın verirsən ona. Sonra pası almayan da. Qalacaqsan ortalıqda oğul. Başa düşdü? Yo, əbdən düz deyirsən. Beynimə battı. Yoldaşın anan gülü getməyə qadağa zat qoymayıb? Yo, qadağa nədir? İnansız xala, hər gün yuxudan duran kimi ilk işi anam atama zəng eləməkdir. Sonra gün artıq bir az ki darıxdıq, o dəqiqə gedirik anam atam gülə. Sizdə də elədir, hə? Bizdə də belədir deyəndə ki, sənki yaxşıdır. Bizim kişi anam gildən yığılmırdı. Hələ toyumuzun axşamı, maşını promoy sürdü atamın qapısına. Yaxşı ki, qardaşlarım sürüb bir tər çıxartdılar evdən. İndi peşman oluram, deyəm ki, anam gülə getmək istəyirəm. O qədər sual verir mənə. Şengen vizası almaq, anam gilə getmək üçün icazə almaqdan Hasan Paşa gəlir. Bunların anası günlə münasibətiniz necədir? Tələsizcə bilirəm, amma ümumiyyətlə soruşuram. Yaxşıdır, əbdəm, hər gün gedirik. Demək olar ki, hər gün oradayıq. Hər gün sənin nə işin var onların evində, hə? Nə olub? Nə olub? Sənin öz qohum əqraban yoxdur, ay oğul. Getmək yaxşı idi, qonaqlıq yaxşı idi. Amma bir gün sizə gedək. Bir gün də bizə gedək də. Ya getmirsə, heç kimə getməyək də. Əbləmə, bizdə elə problem yoxdur. Yəni, onun anası mənim anamın onun anası. Yox, baba, qarışdırırsan da. Hər ərin öz anası var, o mümkündür. Get sənədinə də tipaqa bilərsən, Ali Sabahlı oğlansan. Hər ərin öz anası var. O sənin beynivə yeridib ki, mənim anam sənin anandır. Yox, hər ərin öz anası var, öz atası var, öz qardaşı var, batısı var. Düz böl. Bildin oğul? Onun anasının elə bir sənə oğul deməyə bilsən, nə yoxşur o? O liftə ki gedirsən, qonşu ilə rastlaşırsan. Qonşu deyirik, gedək qonağımız ol. Vozluqdur da, haradır? O, liftdən çıxsan, qonşunun təmiz qanı qaralacaq. Ona, o prost sözdür. Sözdür, bildi. Amma sən bilirəm işdən deyirsən. Çünki sən bilirəm, Ali Sabahlı oğlansan. Elə belə sözdür. Düzdən, bilən, düzdən. Ah, çaylarımız da gəldi. Biraz tənzimlədir. Yaxşı, bax buna. Sağ ol, ay qızım, çox sağ ol. Sənə də əziyyət ol, deyək. Aşkım, çaylar əlimdə qaldı ye. Ay qızım, əlində niyə qaldı? Qoy stolun üstünə də, ay oğul, bir götür də, götür. Götür də.
Neyim mən? Neyim? Yəni deyirəm ki, çaylar əlimdə qaldı. Bu sənə qəribə gəlmir? Əvvəldən yəqin elə öyrətmisən ayoğlu. Ona görə. Burada nə var ki? Qalıb da çaydır. Nə ağırlığı var ki onun yanı? Necə nə ağırlığı var? Sən mənə ağırlıq olmasın deyə bir konfeti belə əlindən açıb yedizdirərdin mənə. İndi çayı əlimdən almayacaqsan, aşkım. Nə olar ki, indi bir dəfə eləyib, bir dəfə də eləməsin. Bir dən də elə. Böyüklər var burada. Ay qızın, o xoşuma gəlsin deyə eləmişəm. Yaxşı, ver. Lazım deyil, özüm qoyaram, lazım deyil. Qoy onda özüm. Sən özün qoya bilirsən, say qızım. Bu nədir, bu gənc ailəsiz. Bu söhbət mənim xoşuma gəlmir. Xoşuma gəlmir. Buyurun, dayı. Çox sağ ol, ay qızım. Ailə həyatınız nə tər gedir, bir danışın görək. Gənclər, ay gənclər, xoşbaxt olun. Yaxşı gün. Var bak. Kapıdan çıkıyorum sen pişik girdi değil mi? Ha pişik! Aşkım. Ha bu değil. Yanımda oturup elimden tutmayacaksan aşkım. Tutar da kızım tutar indi. Hemşire bu konak indi. Böyük, kiçik. Ablam... Get tut oğul, get tut. Mən bir söz demirəm, get tut. Ablam, siz üzrü bilin. Ay qız, bu zamanın böyülə oturub burada. Bu da gizgi səsləri çağırdırsan sən. Aşkım. Məcburam əl. Ay oğul, elə də demə, o da mənim balam. Prosto, yəni, tənzimləndə. Necəsiniz, ailə həyatınız necə gedir? Bir səsləri çağırır. Deyəsən, siz düz deyirsiniz, xala. Bir dəqiqə, mən indi onu sınayacağım. Söhbət eləmirsiniz. Aşkım. Deyirəm, bəlkə burdan çıxandan sonra anam gilə gedək, hə? Əla fikirdir. Bütün günü anovun evindəyik. Və bəs, özümüzlə vaxt ayıraq. Məcburam mən hər gün durub sən anovun evinə gedeyim. Ay, bir çamadan olaq gəlmişik. Nə oldu, ay oğul, ha? Nə oldu, ay oğul? Başa düşmədim, Kazım. Mən anam gilə getmək istəyirəm. O nə deməkdir bütün günü anan gildəyik? Mən indi də getmək istəyirəm, deməli getməliyik. Ay oğul, indi deyirsə gedin də, bəlkə gedəsiz Kazımgil nanası gilə, lap yaxşı olar, hə? Az. Fədaya? Hə, qızın adıdır. Mənim beynimi xarab eləməm, olsun sənin əlinə yığıram. Bu dəqiqə böyüklərdə var burada, sağacım təpimin altına sənim. Yaxşı. Fədaya! Hə, Fədaya! Aşkım, pişiyim öldü, nə o söhbətə? Əşkim, Fədaya oldu! Əşkim, pişiyim, əzim, pişiyim, uşaqda o sənizdə! Ay, oğul, ay! Say, bəs, Kazım deyəndə yaxşı idi! Ay, lənət çöksün! Düşüyü burada! Lənət! Aşkım! Yaxşı! Bu nə hərəkətdir, sən məndən bu nə tondu danışırsan, aşkım? Otur! Az! Otur, pişiyom! Sən mənə bəs, Kazım deyəndə yaxşı idi, hə? Özün dəm, meymun, gizgi səslər çatmaz burada. Uşaq da olsun, miyam, gizgi səslər çatmaz burada. Ay qızım, otur 5 dəqiqə, 5 dəqiqə. Otur. Başa düşmürəm, mən səni. Necə olur, mən anam gilə getmək istəyəndə sən öz anan yadva düşür. Hə? Anan gilə gedir. Hə? Anan gilə gedir. Anan gilə gedir. Axırıncı fikrindir. Axırıncı qərarındır. Öyle elə ki, kimi ən axırıncı fikrim budur. Anam gilə gedirəm. Deməli, anan gilə gedirsən, mən də burdan çıxıb öz anam gilə gedirəm, Kazım. Cəhənnəmə qədər yerim var, get! Gedim! Get! Bak, gedirəm, ha! Sənə buradasan, bir dəqiq, get! Bak, gedim, onda qayıtmayacam axşam, Kazım! Az, get, deməz! Miyav! Sənə bir kipanlıq edəm, əsə gedirəm! Ay, vay, ay, ay, qarım, ya! Ayım olsun! Nifrət edirəm sənə, Kazım, qutarım hər şey! Gəlməyəcəm, ya! Ay, bu, nə oldu, nə bu, bizim üçün, nə oldu sizə? Gedirəm, bak, gedirəm! Gedirəm! Gedirəm, gedirəm! Ay, valla, Çörək qaşlarım var, ana qaşlısa. Getdi, qız. Bütün əsəblərim zibil oldu, siz alın, bağışlayın, qurban, özü istəyirəm. Davala, çörək də yemədin, ay oğul. Yox, əsəblərim pozuldu, mənim əmrəm uzun başlayın. Çox getdi, ne qızın üstünə, ay oğul. Siz dediniz, mənə... Bərmə, siz dediniz də, hamı çox şey deyə bilər. Sən ailəndin, ağzına gələn danışsın. Yək, oğlancaq, getdin ki, oxşadın cövdətə. Mən də deyirəm, sən şeydə, atasının oğlu deyil, bu başqa oğludur. Bilmirəm, məbdəm, bir başı bitirmişəm, məbdəm, bilmirəm! Türkaya get, xoşbaxt olun. Nə dedin, bu gedəni belə qızışdırırsan? Ay, o çörək tutarıyım. Açdım da.
Ayıltdım da. Ayıltdım. İlgən də bir-iki söz demişdim kızı. Belə kişi elə olar, əl meymunu. O oradan oraya ver. Bunu götür onu qoy, onu götür bunu qoy. Nəysə, bizim nəyimizə lazım? Heç nə də. Nə pişirmişdim qonaqlara? Cücəli aş pişirmişəm. Diyorlar yemədi, getdi. Gətir ondan ye. Dur. Dur, gətir. Qoymur, bir hor oturum. Dur, gətir. Evə də çağıranda adamları biraz normal soqun tut, bilək kimi çağırırsan, biz də işimizi bilək. Ah! Davam edirik, əziz dostlar. Növbəti səhnəciyimizin adı Məhləmizdir, amma ondan öncə baş sponsorumuz Predo Baby uşaq bezlərinə dərin təşəkkürümüzü bildiririk. Sağ olun ki, bizimlə bərabərsiniz. Ən azı həftədə 2 dəfə körpəsinə bez alan bir valideyn olaraq, körpəsi olan valideynlərə bir məsləhətim var. Mütləq və mütləq növbəti dəfə bez almağa gedərkən sesim sizin özünüzə məxsusdur. Amma məsləhət olaraq Predo Baby-ni sadəcə sınayın. Çünki körpənizə komfort, sizin cibinizə qənaət verəcək. Predo Baby yeni nəslin seçimidir. Təşəkkürlərimizi bir daha bildiririk. Baş sponsor olduğuna görə və bizimlə bərabər olduğu üçün. Minnətdarıq və davam edirik. Məhləmiz! Ama beynimə düşdü ya qaqaş hala da bu təsbihinizə. Saxla qaqaş, inanırsan təsbihi çak qaşaraq fırlatmaqdan elə belələm bu restoranda muzikantların yanında oturacaq. Səs adamın beyninə düşdü ya qaqaş. Sən elə beynimi işləyir hala. Biraz fırladım da biraz. Fırlat da fırlat desən bekar da qalmaq olmaz. Nə də hala. Adam da yoxdur ya sən buna bax. Vaxta getmir, vaxta getmir. Sən neçə olar ya? İçsə də lar da. 3, 8 olsa gedərdik, yatardıq, qaqaş. Sən ala gedirsən yatmağa, qaqaş, onda da sən gözlüsən, səhər açısadır, gəlir burada oturardıq burada. Hə də, eyni şeydir. Hala, avaratılıq, qaqaş, bizim axırımıza çıxacaq, avaratılıq, hala. Buna bax, təsbih fırlatmaqda əzəliyə bax. Ay, təsbihin şokunadır da, qaqaş. Mənə bax, neçə patxod işləyirsən sən ona elə kişi bu? Gedir də, mən saymıram ki, mən saymaq düşmüş, haqqışaraq gedir də mən də, qaqaş. İşlərin necədir? Babatdır da, babatdır. Babat necədir da? Babat da, belə də. Hala qaqaş danış da, sən lal ördək kimdən susmursan, sən danış ki qaqaş. Mən də sənin söhbətindən bir dənə quş tutdum, çürüdüyüb, sən vaxt geçsin. Belə olmuram, mən deyirəm, sən babat deyirsən. Nə danışım, mənə, oturmuşam da özüm kimi. Hala mən danış da, qaqaş havadan, sudan, nədənsə danı yürəyim qısılır sənə. Havadan? Axı, hava nəsə belə bitər, elə bir sabah yağış yağacaq. Buna bax, bulutlar basıb göyü. Hani sən yağmasın, sən bax qaqaş. Sən yağmasın, çünki qaqaş ağzından söz çıxır, qaqaş söz vaxtı fıçat dur. Qaqaş demir, sən yağış yağır. Demək onda, əgər yağış yağmasın, demək sən nisiriyoz, o vaxt gedir, sən o vaxt gedir. Hala bir dəqiqə deyəm, sən dedin, mənə danışdım, nə görə mən danışmaq istəmcəm, nə? Demirəm, mən danışmaq da. Dedin, nə vaxt gedir, də qaqaş, da vaxt öldürür. Hava dedin, hava dedin, mən nə dedim, bəy? Sən ala, Ha, uxdu. Ha, hara geysən, ha? Necəsiniz, məhləqanları? Salam cad vermişsən, xeyir ola. No, bəyək, markepə gedəndə salamlaşdım da, hər dəfə. Yə salam verim ki. Səbləşmə. Ha, o bəyəkçidir, qaqaş. Sən arxivin söhbəti nə qaldı? O keçmişdi, o keçmişdə qaldı. Sən indidən danış, sən indinin salamını verməlisən. Bəli. Şişmisən, qaqaş. Bu da doğrudur. Ha? Düşmüsən, gülməyə mənə sürüyozla söhbət edir, qaqaş, gülmə. Gülmə, sən əsəbləşmə də, sən əsəbləşmə də, davleniyan qalxacaq sən. Mənə nə də öyle alınmışsan belə? Bazarı qırədim evə biraz, burada. Nədir bu? Predo bezləri, safitkaları. Baxın. Görüm, sürüyozludur, sürüyozludur, də, ala bunu. Nə, uşaq üçün almışsan onu? Kim üçün alacağım bəs? Uşaq üçün alacağım da. Suala bak. Kim üçün alacağım? Başka şu an qaqaş sen bizim söhbətdə çepe tutursan qaqaş. Məndən çepe tutursan sen. Hayır, hayır, estağfurullah. Soruşdun ki, nə almışsın, kim üçün almışsın? Mən de dedim, Predo bezlədi, uşaq üçün almışam. Burada başa düşmüşsün. Ataş sənə üçün mən uşaq zat da oyna bu tonu dağırsa. Yo, məhəsəm, uxdı, uxdı. Əsəbləşmə də qaqaş, sən keç əylə, sən keç əylə. Hobisi nədir lan? Bu da kukuruzdur. Futbola baxacağım, elə aldım. Futbol var, hala futbolu yığışdırıblar da futbol... Ha? İndonezya 2-ci liqasında bir oyun tapmışam. Deməli, Sulu United-lə
Parisipa Balik Papa oynayacak, ona oturup bakacağım. Ne danışırlar la bu kagaş? Valla sen İndonezya'nın özünde futbol yok. Sen ikinci ligasına ne de gidip çıkmışsın merhaba. Sen ondan sonra otur çeşitlerle sabahın tekrarına bak da. Ver onu da. Ver onu da. Yok tutuzu at. Ver, ver bize de yani. Sen ne de ona? Yaxşı get onu ye. Get yaxşı yol kagaş. Yaxşı yol get. Bu ete sıxı lazım olan. Hala get de haydi hala. Asabiləşmən, sən at şöyrə Allah sənin kukuruzu yəy, Allah səni. Səhəbət edin mənə. Bəli. Yaxşı da, burada otursaq, sənə gələn gedən şot qoyaq da. Səhəbətdə ki, onu gələ oturmuşuq da. Bəli. Siz tərdə yaxşı iş yoxdur, nədən iş düzüb qoşasın, dəsən, qardaşın gəlsin. Hələ iş var bizdə. Sən mənə qulaq asaq işi. Sen özünü işlemişsin ki. Ama sen... Bana iş teklif edirler. Sen... Ben holdingde şöbe müdürüz ha. O benim için de öyle. Ben holdingde şöbe müdür olsam... Kankaş o demeydi ki... Benden de üstün adam olacak bildiğin. O da bana rıgrofke verebilirim. Evet. Ben sen de uygun iş değilim. Sen parkovşik. Ben parkovşik bana aynımı işte bildiğin kankaş. Mesela ben o rıgrofke ederim. Deyelim ala kankaş ya burada maşını sakla. Burada sakladın ha. Tabi orada saklama burada sakla. Burada hadi. Saklama orada sakla. Daha pulu düşürebilir. Ben ne işti? Ne kankaş? Ben özünü sakın olsam da. Hadi. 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 Al, kuzey lan. Yerim de, koy buraya. Al, tamam. Yemeği şu halledelim. O? Kim var lan? O? Ala koca. Ay kakaş. Benle sen kardeş. Yine ala benle sen. Ala yok kız nanam, deyelim kakaş. Haa, ona göre. Deyelim kız nanam da, deysen mahalle uşağlarını da seni çağırırlar. Sen indiler, diyorsun. Ala sen ne kakaş kız ne dala kız ne iniyor sen ne ge? Bir dakika diyan da kardeş ne olur? Fethelleme ala. Şaraban Hanım bir de zahmet olmasın bir dakika sabırlı ol. Benim adım Şarabanlı değil Şahane'dir. Ah Şahane Şahane çok özür istiyorum. Ben diyorum ki Şarabanı'yla Instagram'daki şekiller tutmaz. Ala. bir saniye gelmem diyorum ne kardeşler ne diyor. Eşitirem kardeş. Kardeşim sen evde olan. İştahlı var. Ben kimse dedi ki çarsan sen kakaş. Ne biliyorum çare demediniz. Buyur kardeş çağırırsınız kakaş kakaş. Ben de direme eşitirem de kardeş. Piriçom zat ne de kakaş sen öz dilinde danışamıyorsun. Söz bizi deyin de eşitirem. Ama Ataş beyim sen için. Mesestre zat değil. Mesestre sen kulaklarını görse desin ona. Mesestre yem ben sen için. Mesestre ne de sen ne ağzına gelin danışın. Değil mi sen gelip bir çağırsan ben. Hoşum yaxşı da öz arozda şeyin. Ha, çıxın, hala pısıq. Hayda. Sana getdiyen oldu dedi, sen bura gel. Gördüm öz arozda söhbət edirsiniz, söhbətimizi qutarın. Sözünüzü deyin de. Aa, bizim söhbətin sana söhbətində daxili yoxdur. Eşitirsən? Sen xeyir ola məhliyə qızla gəlirsən. Xeyir ola deyəndə ki, məhlənin girəcəyinə bir dən zınaq vurun da ki, bura qızla gəlib getmək olmaz. Sen buna ton da la. Sen buna ton da la ateşle ben. Sen tanıyorsun ben kimi. Normal danışık tonu da. Hiç sen de bilmiyorsun ben kimi. Ağabey gene ağa ya. Ateş sen için benim arvadım zat da la. Mıyla bana tonu danışsa la. Arvadım zat da la. La. Arvadım zat da la. Arvadım ne de? Hadi gel mi sen buna la? Arvadım ne dedin sen sen? Ne diyeyim hemen? Ha. Ha, ki, mənim ümumiyyətlə doğuşan tükünə qarşı allergiyam var. Aha. Bir de istəmirəm de burada təzdən mən qaşınımı eləyim. Bir de görürüm söhbətimiz düz yerə getmir. Düz apara bilmir söhbətimizi. Mən xanımı yola salım gəlim. Sürüdə söhbətimizi. Ha, deyə, deyə, nə doğuşan la? Sən ataşa dedin doğuşan. Sən açıdan ataşın quyruğu da var, ala. Ama nə danışır bu? Ama doğuşan, ala. Sən mənə de, sən danışır söhbət olur da. Ama sən xeyr ola doğuşan. Adımı doğuşan ve quyruğu çatdırırsan. Ama sən bırakım söhbəti. Sən quşların yığılır, ha, qaqa. Sən quşların yığılır, sən mən tavanı otuzduracam, qaqa. Mən onun önəm, nə qaqa işte, mən nə dedim, ben bəyəm. Nə dedin, nə bular sana? Hey, kutkadan xoşu gəlir bu. Şey var ya, mismara oxşayan var. Birinci yana. Ha, kutkanı haradan almışsınız, adı yerini soruşurdu. Hə. Yaxşı, mən ötürdüyü evə görə çox sağ ol, mən gedim evə. Aa, gedirsən ki? O gəlsin də. Bəs nə edeyim? Söyləmə, yanmışıq da, əhva hava var. Gel, nə edəcəksən ki evdə? Da, parkda dayanaq nə edeyim, bir yaxda dayanmışdı. Dedim, gedək nahar vaxtı da, haradasa restoranda çörək yedim. Dedim, işim var, gedək evə. İndi də belə deyirsən. Həll elədik də, işə həll elədik də. Dayanmışıq da, əladır. Hava pisdi be ya. Yo yaxşı diye. O gün bize neye bakmışam? Neye? Yadımdan çıkıp bir yadım demek istedim sana. 30'lu hakki. Sen ne kırgındı?
Çox maraqlıdır, belə çox. 30'lu hakkey nədir? Kim sən dedi mən 30'lu hakkeyin xəstəsiyəm? Yo, mən də xəstəsi deyilə. Məsələ, əvvəldən də baxmırdım. Ha. Baxdım, maraqlı gəldi, bildin necə? Lan, saçaqlı pendi. Sən nə, mələ çaçaq sənə özgürdür ya burada. Sən orada nə ağıl danışsan orada? Nə bilən, xanımla söhbət edirik. Yola salıb gəlirəm də, iki oğlansın. Ha, saçaqlı pendi, sənəm də öyrəyir, boçka sənə gözləyir. Ha? Boçkası hala. Ne pivə boçkası da? Sənin üçün pivə boçkası. Sən ağzıma gələ, sən yığılır ha, qaqa, yığılır ha. Nə ola, sən bugün yekək qısaltdım, sən ki ağır eləmişsən. Yaxşı, məni bir sözün yoxdursa gedim, demə mən evə, atam gəlir. Oldu, oldu, oldu. Ha? Şad oldu. Çox. Ram, ram, yiyorum ha. Bu çox zat ağır oldu, qardaş. Nə olub bən? Nə problem var ya burada? Görürəm, yük götürənsən, sən çox deyidik də, qaqaşda, hala da. Təkiləmişsiniz, ağır, bu biraz düz gəlmir. Hala, təkiləməmişim, sən qıraqda dur, sən tanımırsan. Yaxşı. Hala, təkiləməmişim, ha. Ha, işitirəm sən. Hala, işitirsən məni, qaqaş. İşitirəm də, qardaşım, nə olub axı? Ha, sən xeyir olun, məhliyə qızdan gəlirsən. Onun danışdıq da, qardaşım. Hala, danışdıq yox, işitirsən məni. Sən bir də bu məhliyə qızla gəlib gedəcəyini görəcəyim, yoxsa yox? Qardaşım, səndən açılıb da. İstəsən görə bilərsən, istəsən görməyə bilərsən. Sən istəsən gələrəm, istəməsən gəlmərəm. Qoysa nömrə verim sənə. Ürəyim mənə bax görmək istədi qardaşım. Sənin qardaşın qulluğundadır, bir dənə zəngə buradayam. Ana, nə nömrə la, nə nömrə la? Ata sənə üçün mənim qız zat da la nömrə bəy sənə. Bomba qızı verə la. Qardaşım, sənə nömrə bu yə qardaşım. Sənə qardaşım, ana mən qızam, qaqay sən qışqırır sənə, qışqırır. Hələ görmüsən bura? Mən quşxanaya döndərmişsən, bura, qaqaş. Deyin nömrə verin. Yaşınlaşar gedim də qardaşım, mən də. Heçsən qaqay. Sən kukuruz mən vermirəm ki mən, çünki versəm ya çörək kəsmiş olurur da bilmirəm. Nuş olsun, nuş olsun. Ama sen bu hərəkətləri de görə. Ha, 30 lira mən tavana. Hədi. Tavan nədir başa düşmədim. Onu biləsən də, belə o seanslandı da, ayaqqabını çıxarıb ha. Davay qaqa, tez ol. Ayaqqabı sənə qurbandır. Ayaqqabı onsuz da ayağımı sıxırdı, kiməsə verəcəkdir. Hədi, verəsən. Sözün niyə eləmə, qaqa. Sənə qurbandır, qurbandır qardaşım, bu qismət sənin. Götürüm də mən məni. Yaradır, odur. Hədi, elə mən qeyçi də, hədi. 42-dir qardaşım, sağlığına. Hə, nə olar, sağ ol. Şalvarın necə şalvardır? Şalvar da xoşun gəlir. Davay da gör. Problem onsuz da mən biraz qanım azdır mənim. Aha. Üşüyürəm. Ona görə finkadan çıxmamışam. Problem yoxdur. Finka ilə də gedərəm mən. Sənə bax qanım azdır. Nə olur? Heç nə bacım bu özümüz söhbət həll edirik. Sən qarışma bu şey deyirik də. Bacım bir sən nə bax qaqaş. Bu yerə bir ara sənə girdi məhliyə. Bizə də necə tələmət də. Dedi yerə ataşla bunu bir dənə söhbət edir. Talqavat edir, bunu nakazat edir burada. Ha, siz kimsiz ki mənimlə məhliyə gələn oğlanı nakazat eləyirsiniz? Yox. Nə yox, sən kimsən? Mən nə dedim, ə? Başa düşdün, ha? Başa düşdün? Başa düşdü, ha? Başa düşdü? Başa düşdü, mən nə dedim, ə? Budur da. Yox, yox, bacım, sən dedin, ola biləcək oğlan. Onunla söhbət edirik, də, qaqaş. Öyle görünür, mən eyni şeyi mən də deyirdim, dala. Bir yaxda demirəm. Nə oldu, dala, tonun qalxdı, qaqaş, mən yer axtarırdım. Elə həmən tondur. Mən mədəni qanmırsız, axı. Qaqaş, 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 qapaq. Hala buna valla, bəyən yer dombalanda dönmüşdü, hala sana yüzünü çıxdı. Yoxdur, ne olur. Özü bir de, hıqqanma, yes özü bir. Hala qay, sən kurs alma. Beton çıxardan mismar oxşamır, bir yağ demədim sənə. Bir de mismar çıxardan olur, buradan boyun girib içəri, sözü bir de. Hala yax, sənə. Sözü bir de, sözü bir de. Valla, söhbə, zəngləşər. Sözü bir de, gör xanım ne deyir. Ya bacım ya sen dediği bir tane bir sataşar bir şey yani ona göre biz dediği ki yani kimdi bu oğlan da o divizyonun yani adamı yutuyor. Ataş ya. Sen bana göre narahat olma bana sataşan ilişan oğlanı özüm nakazat ediyorum başa düştün. Sen ben şimdi vurandım ben çoktan başa düştüm. Sual var başka? Benim yok. Sen varsa sual cevap ediyorum. Yani ne davet işiz de meşgul olalım. Ben biz değil bir şey sözümüz adımız. Çok lan size 3 saat sohbet edeyim burada. Kuz yansın. Ne? Yeri geçişinle meşgul olalım. Gel buna ha. Sen kuşluyorsan bırak ya. Sən nə götürüb predoları gəl bura. Bunlar sənə ayaqqabı, şalvarı istəyir, məni niyə demirsən? Ay o dedim yəqin ehtiyacları var da. Görmürsən? Tökülüb itirlər. Dedik ayaqqabından xoşum gəlir. Onlar verəsiz. Onsuz da mən də hədiyyə verəcəydim ki, məsələn, sıxır təzədir deyənə. Biraz sıxır, açılmağı gecikdi bunun. Verəcəydim uşağa. Belə yenə məndə elə şey yoxdur ki, mənim kimin ürəyinə istədi, xasiyyətimə yaddı yəni. Yaxşı, onda mən gedim evə.
mən cüdayı istəm. Xətirvə deyən olsa, qoxma. Çağır, mən gələrəm, yaxşı? Ha, nə gözəl. Cüdayı istəm, çox süper. Oldu. Mənə bəyək ki, görüşəndə, əlimi sıxanda gördüm, bərkə başa saldınız. Oldu, onda sabah həminki yerdə görüşərik. Mütləq, mütləq. Sağ ol. Mütləq, sağ ol, şad oldum. Mən də. Nə görüşərik ya, Ruzi gör. Bununla görüşəcəksən, ha? Ha, bundan evlənmək olar. Sabah biraz sözünü çəvləşək mi, qaldırıb başına, başına çırpıb səni yerə ipon eləyəcəksən, ipon olan yaşındır Rüzgar. Ha, söyə, bundan görüşmək qutardı, get özlə, bab adam tap Rüzgar. Nəqa, fədəcli Lübov maya. Mürşid, kiminlə naxışırsan telefonda? Məzahi dayı. Ay köy, sen benden şüphem var senin benim. Şüphelenirsen sen herhalde. Hala, neye durup burada? Mezahir, kimden tanışıyorum? Mezahirden. O yüreğine de koymuşsan kırmızı yağına bes. Mezahirin. Ha, neş koymuşsan onu? Bu kasap mezahirde. Bundan hemşe ben dana yüreği alırım. Ona göre yüreği şeklini koymuşsan ki bizim şey o mezahirde. Mənə bax, soyuducu da orada üç bacı dolması, nə bilim, yarpaq dolması, kələm dolması var. Onları özün qızdıra biləcəksən. Hə, bizim nədə dolma qırıb batır deyə bizim tada. Onu da evdə oturur yeməkdən elə biləm ki, bordağa bağlanmışam. Hə, rahat olma, da səsən. Hə, yaxşı, yiyy də. Sən getsən. Mıqı, şqafın qapısını söhkənib nüşə yazanamısa, nə olub belə? Gördüm, nəsə şıqqıltı səsi gəlir, açar səsi gəlir, dedim, yəqin oğrum oğrudur. Dedim, yerim şiqafın içinə yüdüm. Dayı dostu dedi ki, bu şiqafı müştərdə çatmaq lazımdır. Gəldim, onu götürün, oqqalım. Yaxşı gəlmişsən, gəl boşaldın. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Ne üçün satmıyor, belə şübhəli danışırsan, isə? O müdür, şiqafı qaqda da sabahda adamlar olur. Onlara da vaxt verilər ki, düşünsün. İndi mən də sabahsız adamı imkan verir, düşünər. Və əziz dostlar, istəyərdim ki, bu arada baş sponsorumuzla bağlı sizlərə bir qısaca bir məlumat verim. Mükəmməl qoruyucu dizaynı olan Predu Baby Base körpənizin sağlamlığını və sizin üçün ən yaxşı rahatlığı təmin edir. Baby çevik yan bantları mayeni içərdə saxlayan xüsusi absorbent qatı pambıq yumuşaqlığı patent olunmuş, unikval hava keçirən parçadan üst qatı və kremli dəri qoruması ilə körpənizin dərisini qıcıqlandırmaz. Körpəniz gün boyu özünü daha yumrah və rahat hiss edəcək. Körpəniz üçün olduqca komfortlu, sizin üçün isə qənaətli. Predu uşaq bezləri, yeni nəslin seçimi. Və növbəti sponsorumuz rekord tumlarıdır. Rekord tumlarının dadı kimi hal-hazırda tum bazarda yoxdur. Çünki yalnız rekord tumlarında olan bu möhtəşəm istehsal xətti ekoloji təmiz tum istehsal etməyə imkan verir. Ekoloji olmağımızın səbəbi isə çox sadədir. Biz dəniz duzundan istifadə etmirik, ekoloji təmiz duzdan istifadə edirik. Şirkət bununla kifayətlənməyib, rekord ağ tum xətti rekord duzlu tum çeşitləri portfelinə əlavə etməklə bütün tum sevənlərin zövqünü oxşayıb və onların ayrılmaz yeni dostuna çevrilməkdədir. Rekord tumları. Biz ölçülərimizlə fərqlənirik və tum sevənlərə ölü tum deyil, öz tamını qoruyub saxlayan tum təklif edirik. Və bizim digər ayrılmaz dostumuz olan Bizon Enerji. Milyonların sevimli içkisi olan Bizon Enerji markası 2015-ci ildə yaradılmışdı. 4 illik qısa bir dövrdə böyük inkişaf yolu keçmiş və bugünkü gün geniş istehlakçı kütləsi tərəfindən ən çox sevilən və içilən məhsula çevrilmişdi. Bizon Enerji'nin yaradılan gündən bugünə kimi məqsədi Azərbaycan istehlakçısına ən münasib qiymətdə yüksək keyfiyyətdə məhsul təqdim etmək olmuşdu. Bizon Enerji gündəlik fiziki və əqli fəaliyyətlə məşğul olan insanlar üçün əlavə güc mənbəyidir. Siz də Bizon Enerji için ki, güc sizlərdə olsun. Verişimizin xüsusi sponsoru məktəblərin arzusu olan Oyal Məktəb Ləvazimatları. Oyalın bir-birinə rəngarəng məhsul çeşidləri, rəsimləri canlandıran rəngli karandaşları, vərəqlərin ağlığı ilə seçilən dəftərləri, yazı xəttini düzəldən qələmləri, övladlarımızın bacarıqları inkişaf etdirən vəsaitləri, milli ənənələrimizi özündə qoruyan rəngarəng məhsulları vardır. Oyal məhsullarını əfsət mağazalarıyla yanaşı Azərbaycanımızın istənilən bölgəsində əldə edə bilərsiniz. Siz də məktəbli arzuları olan Oyalla övladlarınızı sevindirin. Və əziz dostlar, istərdim növbəti səhnəciyimizə keçid alaq. Belə deyək də, siz tamaşaçıların istəyi ilə, rəyləri ilə biz bunu nəzərə almışıq. Artıq ənənəyə çevrilmiş bir səhnəmizdir bu. Bir davamlı olaraq biz bunu hər zaman sizlər üçün canlandırırıq. Nataşa, bildiniz də kimlərdən söhbət gedir? Dayday və Rus xanım Nataşa. Sizin istəyinizlə buyurun izləyin. Of, bu iqranda bağladıq, bu iqranda bağladıq.
Onu biləm ki, bekarçılıq qırıb batırayaq bizi. Gör nə qədər mən bekarlamışam ki, Aygün yox, Röyə yox, Bilal Əliyevin Instagram səhifəsinə girib ona komment yazmışam ki, Bilal müəllim, çox gözəl səsiniz var. Yani, belə bekarlamaq yoxdur ya. Ha, Natasha zəng var. Natasha zəng edir. Alo. Alo, privet, Mişka. Ay da, heç də yox. Bir də nə dedi? Dedi, privet, Mişka. Mişka ilə məni götürürsən. Mənim ki, evdə burdan sonra nə işim var? Привет, солнышко. Мишка, да. Я так соскучилась по тебе. Хочу увидеть тебя. Сюда хочешь приехать? Да, да. А ну хорошо, арват дома, Наташа, ты Джорджан Манзибра, сала бересами. Что? Я видит, что да, у меня мысль бросать можно. Пупсик, или ты сейчас же приезжаешь ко мне, или я приеду к тебе. А как? Наташа, так риск не сделай, Наташа. Арват дома. Как? Муж дома, да? Муж делаем. Жена дома, жена. Ты что хочешь делать? Мишка, знаешь что? Жена башбурах. Башбурах надо. Ay, Natasha, baş burax nədir? Uşaqlarımın arasıdır, baş burax evdə. Amma mən heç ara işləmir. Mən nə adla çıxım, Natasha? Mən evdən nə adla çıxım? Mənim vecuma deyil, mən gəlirəm. Vecuma deyil nədir? Ay, Natasha, sən kimə qurşanmısan? Kimlərlə oturub durursan sən? Vecuma deyil evdə. Lubov maya, ti nəz deyil də, tak, başa işləm. Немного подожди, любовь моя. Мюршит? Чем именно нашишься на телефонда? Мазаир. Валла, сөйбет өлі, Мазаир. Мазаир, да, Мазаир. Яхши. Бұның адын қойдым, Мазаир. Қазаир? Мазаира не вақтан любовь моя дейірсен? Мазаир, да. Alçmay, sen benden şüphem var senin benden. Şüphelenirsen sen herhalde. Ala, ne yazılıp burada? Mezahir. Kimden danışıyor lan? Mezahir'de. Mezahir. Bööö. Diyan. Ben istemiyorum. O yüreğine de koymuşsan kırmızı yağına bes. Mezahir'i. Ha, nöş koymuşsan onu. Hadi de hadi. Diyorum de, diyorum. Kaşımı da işte. Hayat susa, denince o yüreğe koymadı. Bu nedir? Benimle Mezahir çok takı. Bu kassap... Məzahirdə, bundan həmcə mən dana ürəyi alıram, ona görə ürəyi şəkildə qoymuşam ki, bilim ki, o məzahirdir. Dana ürəyi satan məzahir. Məzahir, qabarım da, bojum, də, jünə doma. Də, mənə qılava üstü. Mıqı? Mıqıya bax, ha, mıqıya bax. Baba, ona görə qaçıram, ona mıqı nədir? O mişqa deyil, bu mıqı deyil. Ay, mıqı. Bu qoğaldır belə. Bu nə qoğaldır, belə bir zavod çörəkdir, belə qoğaldır, belə qoğaldır, belə qoğaldır, bu düzələsi deyil ha, bu düzələsi deyil ha, belə də gedəsən. Gör nə deyirəm ya, Aymıqı, deyirəm bəlkə gedək atama deyək, elə indi, qoğaldan zatanda. Mənsiz, sən, evdə qalmalı yox, bir deyin, heç anıq da gedirsənsə, sən tək ged, gəl nə deyirəm, yaxşı oldu, Natasha da gəlir, gəl nə deyirəm. Bir başa dədin yanına, dədin yanına gör, nədir, nədir, nətərdir, kişiyə bir, sən nə vaxtdan dəymirsən sən kişiyə bir. Bunu dəyməyə yaxşıdır, elə bu qoğaldanı verəsən, qoğala bax, bu boyda qoğalma olur, Allah evini tiksin, ala. Növrəq yığmışam, kişi üçün onu da aparım də. Ala, ala, elə bunu, ye, get, ye, elə olsa qoğala dönmürsən, elə dəğrana get dədən gələ. Çaşdırdın da, elə at məni, mənə bax, soyducu da orada üç bacı dolması, nə bilim, yarpaq dolması, kələm dolması var, onları özün qızdıra biləcəksən. Ha, bildim, nədə dolma qırıb batır deyə bildi tada, onsuz da evdə oturub yeməkdən elə biləm ki, bordağa bağlanmışam. Hə, də. Narahat olma da, sən. Yaxşı, yiyi də, az qalma ya, mən tez gedim deyim. Narahat olma. Darxadan səndən, aradan. Haa, yaxşı, yaxşı. Video görüntülü yox, mesajdaşaq belə. Yaxşı qutardıq, ha, bu Natasha deyir gəlir, ha. Bunlar gəlir, üzbəyir çıxsaydı. Sən mən nə cavab verəm? Bir?
Hə, görək. Görək kimdir? Gəl, gəl. Dobru pajalovdur, dobru pajalovdur. Buna bax, buna bax. Saça bax, saça bax. Elə bir sümbüldür, sümbül. Qadasını alın, bax. Eyni belə saçdan, eyni belə rəngdən bu bizim arvad da. Bildik ki, sarı saçdan xoşum gəl, o da sarı rəhlədi. İnanırsan, o sarı rəhlədi. Bax, saç oldu belə vış. Elə bilirəm ki, belə toxunanda elə bilirsən ki, süpürcədir. Hərdən belə dəyirəm, üç dəfə beləm ki, bir də şərad oda düşürəm, amma onun saçı başqadımın qadasını alın. Mişka, da. A tvoya jına doma? Ha, tüşdü. Arvadım burada olar, sən də gələsən. Yəni, mən də arada da, qurd ürəyi yeməmişəm tam əndə. Ha, qurd ürəyi, eto şto tako? Qurd ürəyi mi? Da. Vok sərsəni kuşil, da ya. Da, yəni, belə bir şeylər sənin qatanları. Da, sözün açığı, Nataşa. Sədəsə. Sözün açığı, Nataşa. Sən özünün də elə bu vaxtı bu evə gəlmədi. Dedi, işim yoxdur, amma yenə də riskdir. Yenə də riski var, amma yəni, yaxşı riskdir, adrenalindir da, adrenalindir. Elə adam var ki, məsəl üçün, adrenalini necə yaşayır? Paraşütdan tıllanır, o adrenalini yaşayır. Elə adam var ki, düşür dənizin divinə, akula ilə şəkil çəkir, akula düşür dalına, o da qaçır, verə götürülür, adrenalini yaşayır. Mən də adrenalinim sən də bildin. Mişka, minə tozu paymi, mən qaldı evdə sənin üçün qəribsəmişəm. Nə qarımsan? Qaribsəmişəm. Qaribsəmişəm? Da. Ha, sənə bəşədə bu Ruslar da öyle, başın kraskali vəcə soğuşdurma. Qaribsəmişəm nə, doğan otan. Dün Moskovski? Da. Yəni, Radnoy Moskovski, da, yəni göbəyindən də, da. Da. Aa, qaribsəmişəm, nədə anlatan ki, qaribsəmişəm, bu ucqar kəndlərdə 80-90 yaşında bu kişilərin istifadə elədiyi sözdür. Qaribsəmişəm, sən kimlərə qoşulmuşsan, sənin belə... Kimlərə oturub durursan ya, kimlərə qoşulmuşsan sən, Nataşa? Nə pasajdı? Divir, kütübdə, nəsə səs gəlir, bir dənə gözdə görüm. Dəyən görüm. Nataşa, arvat gəlir. Arvat gəlir. Atıcı skazal, getdi dədəsi qıyla. Dədəsi qıyla, qıyla nə darsan? Sən kimdən oturub durursan? Onu sonra, sizə harasa sizə spirayt şey lazımdır, gizlənmək lazımdır. Harada gizlənmək lazımdır? Moş, niyə şkafı pəncimlənim? Qalacaq? Pəncimlənim. Pərçimlənəsən? Da. Pərçimlənəsənə, bax, o sonra söhbətidir, dava. Pərçimlənim. Mıqı? Şkafın qapısını söhkənib nöşə yazanamsa, nə olub belə? Yox, qadam. Elə belginən ki, gördüm nəsə şıqqıltı səsi gəlir, açar səsi gəlir. Dedim, yəqin oğrum oğrudur. Dedim, girim şkafın içində yüdüm. Hala suspet eləyəmədim. Sən girdin, sən nə yaxşı gəldin, niyə gəldin ki, məni nastriyaniyamı körradın sən? Əşi, o qədər tələm-tələsik məni çıxartdın evdən ki, gedəndə düşdüm kanalizasiyaya. Kanalizasiya sən düşməmsən, kanalizasiya bu dəqiqə mən düşmüşəm. Sən nəş düşmüsən kanalizasiya? Yata, yəni sən düşdün, mən düşdüm, nə fərq? Ər-ərvət deyilmi? O cəhətdən deyirəm səndə. Sən də get, sən əğrin altına baxmırsan. Sənə demişəm gözlə, sənə demişəm, yeriyəndə pıtıq, belə yerinsən, onda düşəsən də, Luka. Sənə demişəm, pıtıq yerimə. Onda mən əynimi deyişim də, şkaftan asın paycımı. Şkaftan asım. Sən belə elə, o kanalizasiya düşmüşsən, bunu şkafa nə asırsan, sən bunu belə elə. Apar balkona, özündə 2-3 dəqiqə balkonda hava al. Mənə 2 dəqiqə belə yox, belə bəsdir. Allah 5 dəqiqə deyənlər. 5 dəqiqə gününə boluna. Ay, bu qapını açıq qoymuşsan, mən elə dəkildim də, çalar, döymədim. Abim, nədir bu, kərvan saradır, döy də, nəyə gəldi bu ya? Olsaydı, dayı dostu dedi ki, bu şkafı müştəri tap satmaq lazımdır, gəldim onu götürmək paramazıyım. Yaxşı gəlmişsən, gəl boşaldı. Abi, bir dəqiqə, şkafa sən müştəri tapsan. Haa, müştəri tapmışsan, onu satmalıyım. Nədə, məni gördünüz siz bu dəqiqə müştəri tapasını? Niyə, ay Mıqı? Neçin satmayaq? Belə şübhəli danışırsan, sən? Deyirəm də, niyə satmayaq? Bu, elə deyirəmsiniz ki, bu dəqiq, o müddət ştokdik haqqdada savadlı adamlar olur, onlara da vaxt verilər ki, düşünsün. İndi mən də savadsız adamım, imkan verir, düşünək.
Ne fikirləşdir, ha? Ne? O da bir dənə qəşə bir mahnı qoy. Deyirəm. Bir dənə drama drama köç dənə bir dənə yaxşı mahnı qoy. Ha? Damar mahnı. Damar mahnı bir dənə damar mahnı ver oradan. Damar deyirəm, söndür onu. Damar deyirəm. Damar İndi kifayət, mən bu sənin cehizliyini necə sata bilərəm kifayət? Hansı ki o şkafda mənim bəli kostyumum asılıb. O şkafda mənim köynəklərim olub. Demişən kifayət, onu ütüləmək lazımdır. Sən gəlib o şkafı belə açıq. Açıq. O köynəyi vermişsən mənə. Senin şkafın kurtlarında elim var. Ben onu 100-200 madde nice satabilirim. Aha, bizim bu şkafta hatırelerimiz olur kifayet. Alsana bu ağlatma. Ben özde 100-200 madde. Ana sakla sakla. Abdek dayanım. Qaqaylar bıraktım bir. Elə də təkildə də bir bu ses çıxardı sən ağlayanda. Allah 100-200 manatdır sən. 2500 verirlər. Oğlum, mən tapmışam. 2500? Bu şkafa. Abi dək. Mürşüd? Can Mürşüd, qadam. Nə tərsən özün. Vaxt edək gedək sağa don alam. Budur, sənin xatirələrlə dolu olan şkafın. Çıx, ay qız, sarı pişik bayraq. Çıx! Sənə deyir, hə? Çıx bayraq. Nə oldu, nə oldu? Ay, can, ay, can. Can, hə? Buna görə şkafı satmaq istəmirdin sən? Nə şkafı, nə şkafı, sən nə deyirsən, hə? Bu qızı deyirəm, nə qızı, baba, rus qızı. Nə rus qızı, sən burada rus qızı, rus qızı görürsən sən burada. Mən burada canım üçün, heç nə görmürəm. Ay, can, ay, can. Hə, görmürəm, yaxşı oyna. Burada rus kız ne gözür ha, kifaya. Bura bak, beni hiç yerine koyma. Bu rus kızın deyirəm, baba bu kız deyirəm. Aa, ola bilər, merhaba. Bəlkə sən o lüka düşəndə havalanmışsan. Ağ saçlı, ağ saqqalı, çomaqlı bir adamdır yoxsa nədir gördüyün? Mən rus kızın deyirəm, baba qabağımda deyirəm. Rus kızı görsən sən. Ha, ya rus kızı görsən sən. Canım üçün, atam var, görmürəm. Sən görmür, ha. Məni qorxutma, kifayət. Oğlum, ya sənə nəsə olub, başın qaçıb. Ha? Havalanmışam. Ola bilər. Ehtimalı var, ala. Mən görürsən. Görürəm. Baca oğlum görürsən. Görürəm. Hafizu da. Qızı da görürəm axı. Burada qız var, sən havalandın, havalandın. Lüka düşdün. Da, gedək həkimə. Eşdirsən mənə. Görürəm. Nə olub? Həkimə gedirik. Sən, tava, çıx mənlə gəlləm, çıx mənlə gəlləm. Nə, həş, nə, havalandım yəni mən. Gördün mənə, ki, o vidicə bu da qaldı qaranda bir ayın 20-sindən sonra. Mənəmə, onu aparırsan evlərinə düşürsün. Aparım lan. Yaxşı, aa, bir dəqiqə. Anam bacım olsun, denən götür apar, yaxşı. Yaxşı. Bacım. Olsun. Olsun. Şahis, elə hallan lan, apar. Gedək bacım, gəl. Aysın. Gəl. Gəl. Dəyərli tamaşaçılar, sonda komandamız adından VF Butik və Despina mağazalarına təşəkkürümüzü bildiririk. Eləcə də bizi çox gözəl təamları, qidaları ilə təmin edən şahana restoranına təşəkkürlərimiz var. Və onu bildirmək istəyirik ki, evdə qalın. Nə qədər evdə qalsaq, bu bizim hər birimizin sağlamlığı üçün çox önəmlidir. Və sonda bizim sağlamlığımızın keşiyində dayanan, qəhrəmancasına vuruşan tibb işçilərimizə, həkimlərimizə, komandamız adından alqışlarımızı göndəririk. Evdə qal, sağlam qal. Təşəkkürlər. Sevinç dolmalıdır. Gəl yaxın eyle.
Şen dana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Kamedi xanaya gəl bizimlə, sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Kamedi xanaya gəl bizimlə, sənə hər gecə xoş olacaq.